Tavaş prezident İlham Əliyev. Ukraynalı jurnalist Yuri Butusovun yaydığı məlumata görə, Ukrayna Silahlı Qüvvələri tərəfindən əsir götürülən şəxslər arasında Azərbaycan vətəndaşı da var. Əsir düşən şəxs Əhmədov Azər Arzumanoğlu 1982-ci il təvəllüdlüdür. O, Rusiya ordusunun tərkibində döyüşdüyü bildirilir. Məlumata əsasən, hadisə ilə bağlı Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə ünvanlanan müraciət də dərc olunub. Müraciətdə Ukrayna ərazisində əsirlikdə saxlanılan Azərbaycanlı vətəndaşın vətənə qaytarılması üçün rəsmi Bakının vasitəçilik göstərməsi xahiş edilir. Одна осталась. У меня никого нету. Прошу вас помочь мне вернуться на свою родину.